Real Televiziyasının Rusiya bürosu efirdədir. Rusiya Federasiyasında gərginləşən epidemioloji durumla əlaqədar son məlumatları diqqətinizə çatdırmaq istərdim. Belə ki, bu həftədən etibarən paytaxt Moskvada geniş miqyaslı peyvəndləşməyə başlanılır. Gələn həftədən etibarən isə Rusiyanın digər bölgələrində də peyvəndin vurulması nəzərdə tutulur. Qeyd edim ki, peyvənd olmaq üçün xüsusi olaraq yaradılmış elektron saytlarda qeydiyyatdan keçmək lazım. Onu da nəzərinizə çatdırmaq istərdim ki, bu barədə məlumat yayıldıqdan sonra paytaxt Moskvada ilk 5 saat ərzində 5000-dən çox insan peyvənd olunmaq üçün qeydiyyatdan keçdi və bildirim ki, peyvəndin vurulması könüllülük əsasında həyata keçirilir və tamamilə pulsuzdur və onu da qeyd etmək lazımdır ki, ilk öncə risk qrupuna olan insanlar, yəni təhsil, səhiyyə və sosial xidmət işçiləri peyvənd olunacaqlar. Hökumət isə açıqlama verir ki, peyvəndləşmədə istifadə olunacaq Sputnik 5 peyvəndinin effektivliyi 95%-dir. Və nəzərinizə çatdırmak istərdim ki, Rusiya ictimaiyyətində peyvənd vurulandan sonra insanların tibbi maska və əlcək taxma məsələsi də müzakirə olunan mövzulardandır və bu mövzuya münasibət bildirən ölkənin Rospotrebnadzor təşkilatı qeyd edib ki, peyvəndin vurulmasına baxmayaraq insanlar sosial məsafəni gözləməli və tibbi maskalardan istifadə etməlidir və əldə etdiyimiz məlumata görə isə bu günə qədər Rusiya Federasiyasında koronavirusa qarşı artıq təxminən 2 milyon doza peyvənd istehsal olunub. İndi isə qısaca olaraq qadağalar barədə də məlumat vermək istərdim. Qeyd edim ki, Rusiya Federasiyasının 80-dən çox regionunda yaşı 65-dən yuxarı olan insanlar və risk qrupunda olan insanlar, yəni xəstəliyi olan insanların özünü təcridi artıq məcburi xarakter daşıyır və ictimai yerlərdə isə tibbi maska və əlcək taxmaq məcburidir. Bundan əlavə Rusiya Federasiyasının şimal paytaxtı sayılan Sankt-Peterburq şəhərində isə artıq bildirilib ki, yeni il gecəsi ictimai nəqliyyat və metro işləməyəcək, həm də dekabr ayının 30-dan yanvar ayının 3-sünə qədər isə heç bir kafe və restoran fəaliyyət göstərməyəcək. İndi isə sizləri statistik məlumatlarla da tanış etmək istərdim. Belə ki, Rusiya Federasiyasının Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın verdiyi məlumata görə son 24 saat ərzində ölkədə 28782 nəfərə koronavirus diaqnozu qoyulub və Rusiya Federasiyasında koronavirusa yoluxanların sayı 2.431.731 nəfərə yüksəlib və nəzərinizə çatdırım ki, bugün yoluxma sayı epidemioloji dövrün ilk günlərindən bu günə qədər qeydə alınmış ən yüksək göstəricidir. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son 24 saat ərzində ölkədə 508 nəfər virusun qurbanı olub və ümumi ölənlərin sayı isə 42.684 nəfərə yüksəlib. Sağlanlar barədə də məlumat verim və bildirim ki, son 24 saat ərzində 27.644 nəfər bu virustan sağalıb. Ümumilikdə isə 1.916.396 nəfər koronavirustan sağalaraq xəstəxanalardan evə buraxılıb. Bu arada Rusiyalı virusoloqların fikrinə əsasən isə yeni ilə qədər ölkədə COVID-19-a yoluxanların sayında artım müşahidə olunacaq. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.